Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov iyulun 24-də Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması ilə bağlı məlumat yayıb. O bildirib ki, Bakı Şəhər Baş Polis İdarəsindən atasına zəng ediblər. Atasına zəng edən şəxs özünü idarənin tədqiqat şöbəsinin əməkdaşı kimi təqdim edib və bugün idarəyə gəlməsini istəyib. Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Kanal 13-ə müsahibəsində bildirib ki, Bayram Məmmədovun dedikləri yalandır və bu barədə yayılan xəbərlər həqiqəti əks etdirmir. Bakı Şəhər Baş Polis İdarəsinə elə bir şəxsin çağırılması barədə mətbuat xidmətində heç bir məlumat yoxdur. Sosial şəbəkələrdə Bayram Məmmədovun Bakı Şəhər Baş Polis İdarəsinin təhqiqat və istintak şöb idarəsinə çağırılması ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Bakı Şəhər Baş Polis İdarəsinə Bayram Məmmədov adlı şəxs nə dünən, nə bugün, nə də sabah çağırılması ilə bağlı heç bir tapşırıq və göstəriş yoxdur. Və bu məlumatın hardan alınması, kim tərəfindən yayılması bizim üçün qaranlıqdır. Əgər məlumat olanlar, bilənlər varsa, bu məlumat hardan və onu çağıran kimdirsə, bizə məlumat versin, biz də öz növbəmizə tədbir görək ki, Bayram Məmmədovun Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması iddiasında olan adam kimdir və bu adam nədən maraqlıdır? Niyə Bakı Şəhər Baş Polis İdarəsinin adı Bakı Şəhər Baş Polis İdarəsinin aid olmayan məsələdə hallandırılır?